Salam, hoş gördük hər birinizi. Bugünləri mən çox dadlı, çox ləzzətli, yeməyə doymayacağınız kurasan hazırlayacağım. Hazırlamağa keçmədən öncə kanalıma dəstək üçün abunə olub bəyənməyi və zil səsini aktiv edib videolarımı yaxınlarınızda paylaşmağı unutmayın. İndi isə keçək hazırlanmasına. Hazırlamaq üçün xəmir yoğuracağım qabın içərisinə 3 stəkan un əlavə edirəm. Unu əlavə etdikdən sonra 350 ml süd əlavə edirəm. Süd isti olmalıdır. 4 yemək kaşığı şeker tozu, 1 yemek kaşığı maya, 1 bağlama vanil, 2 yemek kaşığı katık. İki ədəd yumurtanın sarısı. Və 100 qram otaq temperaturunda yumuşadılmış kərə yağını əlavə edəcəm. Kərə yağını da əlavə etdikdən sonra qaşıqla yaxşıca qarışdıracağım. Qaşıqla yaxşı qarışdırıb bitirdikdən sonra üzərinə 1 stəkan daha un əlavə edib əlimlə yoğurmağa başlayıram. Xəmiri yoğurdum. Xəmir gördünüz, bu qatılıqda alınmalıdır və 1 limonun qabığını rəndələyərək əlavə edirəm. Təkrar yoğuracağam. Xəmirin ələ yapışmağına aldanıb təkrar un əlavə etməyin. Xəmir, yəni gördünüz, bu qatılıqda alınmalıdır. 20 dəqiqə gözləyib təkrar yoğururuq. Yoğurduqdan sonra 45 dəqiqə mayalandıracağam xəmirimi. Xəmiri 20 dəqiqə gözlətdikdən sonra masanın üzərinə əlavə edib əlimlə bu qaydada gördüyünüz kimi yoğurmağa başlayıram. Xəmir yapışqan xəmirdir. Xəmiri yoğurduqca xəmir özünü toparlayacaqdır. Yapışmağından heç narahat olmayın. Bu arada qeyd edim ki, resepti dəqiq ölçülərdən videonun altında qeyd etmişəm. Və xəmiri yoğurub bitirdim. Xəmirin üzərinə streç kolonka ilə bağlayıb 45 dəqiqə mayalandıracağım. Artıq xəmirim mayalanıbdır. Masanın üzərinə un səpib xəmiri əlavə edirəm. Xəmiri 8 ədəd gündəyə böləcəm. Xəmirləri 8 hissəyə böldükdən sonra yuvarlaq hala gətirirəm.
Yuvarlak hala getirdiğim kündeleri birisinin içerisine un səpib, əlavə edib üzerini stres konka ile bağlayıram ve xəmiri ilk hansı kündeni yuvarlak hala getirmişdimsə onu yaymağa başlayıram. Unundan istifadə edib yaymaq lazımdır ki, xəmir yapışmasın. Xəmir çox büyük ölçüdə yaymağa ehtiyac yoxdur. Elastik xəmir olduğu için dartdıqca açılır xəmir. Xəmiri yaydıqdan sonra bir boş qabın içərisinə un səpib, xəmiri boş qabın içərisinə yerləşdirirəm və üzərinə kərəyağı sürtürəm hər tərəfinə. Yaydığım xəmirləri yağlamaq üçün 100 qram otaq temperaturunda yumuşadılmış kərəyağından istifadə edirəm. Bütün xəmirləri eyni ilə bu qaydada yaydıqdan sonra ara qatlarını yağlayacağım kərəyağı ilə. Xəmirlərin hamısını yayıb yalğadıqdan sonra bir sininin içərisinə un səpib xəmiri yerləşdirirəm və üzərini stres konka ilə bağlayıb soyuducunun üst gözündə 20 dəqiqə gözlədəcəm. 20 dəqiqədən sonra masanın üzərinə un səpib xəmiri çıxarıb yaymağa başlayıram. Xəmirin üzərinə çox az miqdarda un səpib yaymağa başlayıram. Xəmiri böyük ölçüdə açacağım. Xəmiri yayıb bitirdim. Xəmiri üçgünc formada kəsməyə başlayıram. Gördüyünüz bu qaydada kəsirəm xəmiri. Xəmiri kəsdikdən sonra gördüyünüz bu qaydada siqaret formasında bükməyə başlayıram. Bütün xəmirlərimi büküb bitirdim. Xəmirimin üzərini örtüb 45 dəqiqə maylandırıram. Artıq 45 dəqiqə keçdi. Gördüyünüz kimi xəmirim çox gözəl mayalanıbdır. Çox gözəl topuş-topuş alınıbdır. İndi isə üzərinə əridilmiş kərəyağı çəkib, öncədən isitdiyim 250 dərəcəli sobada 25 dəqiqə bişirəcəm. Onu da qeyd edim ki, bişmə müddəti və dərəcəsi hər sobadan sobaya dəyişir. Və budur, mənim kurasanlarım artıq hazırdır. Çox gözəl, çox möhtəşəm alındı. Üzərinə şəkər pudrası əlavə etdikdən sonra daha da möhtəşəm göründü gördüyünüz kimi.
ve bir çengel vasitəsilə içerisinde boşluk yaradıb, içerisine kaynadılıb qatılmış şonunu əlavə edirəm mən. Siz istəsəniz əridilmiş şokolad və yaxud da ki, krem də əlavə edə bilərsiniz. Və budur, mənim kurasanlarım çox gözəl, çox möhtəşəm alındı gördüyünüz kimi. İndi isə içərisini yoxlayırıq. İçərisi də çox möhtəşəm, çox gözəl alınıbdır, pambıq kimidir. Əminəm ki, sizlər də sevərək, bəyənərək hazırlayacaqsınız. Hazırlayacaq olanlara öncədən nuş olsun deyirəm və kanalıma hələ də dəstək olmamışsınızsa, dəstək olmaq üçün abunə olub, zil səsini aktiv edin ki, paylaşdığım videolarda anında xəbərdar olun və videolarımı yaxınlarınızda paylaşıb, sonradan izləməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələn videolarda görüşmək ümidi ilə. Hələlik, sağ olun.